Puy. Gedişinlə məşğul ol. Qazanmamışıq. Salam millət, hər vaxtınız xeyir olsun. Hər birini salamlayıram uşaqlar. Bu günləri də öz marafonumuza davam edirik. Nəyə görə sevincliyəm uşaqlar? Çünki bu dəqiqə burada situasiya var. Mən hal-hazırda birbaşa 2 dəqiqəlik əməliyyatı aşağı açım və ondan sonra söhbətimizə davam edəyəm. Dostum, ilk dəfə bizim kanalı izləyirsənsə, zəhmət olmasa abunə ol və videolarımıza bax. Çünki faydalı videolar çoxdur. Hamısı tradinglə bağlı deyil. Əlbəttə ki, sənə kömək olacaq bir mövzular da olacaq. Əfsus ki, aha, 2 dəqiqəlik əməliyyat açmışam və burdan yenə də aşağı bir korreksiya gözləyirəm. Çünki bayaqdan qolda baxırdım. Mən videoya başlayana kimi görürsüz qalxdı. Bir dənə belə bir şey iqra da bilər. Yəni gəlib indi düz bizim bəxtimizdən o adamlar deyir, bir əməliyyatı açdım deyir, elə bil məni görürdülər. Hə. Burada da məni gördülər, sırası yuxarı qaldılar qiyməti. Heç bir dəxlisi yoxdur uşaqlar. Biz bu günə trade eləyəcəyik və nə qədər balansdan başladıq? Biz 6227 səhv eləmirəmsə balans olmalı idi bizdə və görək nə qədər eləyəcəyik. Çünki bu günləri marafonun 5-ci günüdür və xırda-xırda 5000 dollardan başlamışıq. Balaca-balaca videolar çəkəcək, gəlib buralara çıxmışıq. Marafon videolarının faydası nədir uşaqlar? Marafon videolarının faydası odur ki, siz məsəl üçün 100 dollar balansla xırda-xırda balansı qaldıra bilərsiniz. Az-az hər gün gəldiniz, biraz tutduz getdiniz, tutduz getdiniz. Marafonun məğzi budur zaten. Burada çox oturmursunuz. Götürdüz getdiniz. 60 dollardan açmışam uşaqlar. Nəyə görə? Çünki bizdə 6000 dollar balans var və onun 1% 60 dollar pul eləyir və 60 dollarla əməliyyat açılıb. Özüm belə trade eləmirəm. Sadəcə bugünkü videoda belə elədim ki, yəni siz də money managementa riayət edin. 100 dollar balansdan 1 dollar əməliyyat açırsınız. Pisə 24 saniyəmiz qalıb. Yəni ki bizə kırışıq olacaq. Amma birdən-birə buraxa bilərlər çünki bu golddur. Gold Forex-də də maraqlı bir derivativdir, hansı ki istənilən bir moment plusda olduğunuz yerdə sizi minusda qoya bilər. Əgər sözümü təsdiqləyən traderlər varsa aşağıda yaza bilərlər və biz minusla bağlandıq təbii ki. So, gedək golddan, goldu sevmədiyimiz küsdüyü golddan gedişinlə məşğul ol, gəldi bizi ilk əməliyyatımızdan minusla bağladı. Burada nə kripto kompozit indeksdə aşağı trend gedir, nə gözəl. Gəlin biz aşağı trendlə hərəkət eləyək. Görək necə olacaq. 2 dənə 60 dollarla əməliyyat açıram. Yesli şto birdən çoxdan da aşağı gedir, düzdürmü? Ola bilər ki, uşaqlar burdan yuxarı qalxa bilər. Bu normal bir şeydir. Burada bizdə piklər var və piklərdən yenə də aşağı əməliyyat aça bilərəm mən. Dəqiqəni hətta azaldaram ki, tez bazar tutum çıxım. 2 dənə əməliyyat açmışam. Çox analiz eləyə bilmirəm videonun uzun olmaması üçün. Dostlar, inanın ki, uzun videoları montaj eləmək, YouTube-a yükləmək çox vaxt alır. Video ilə hazır olandan sonra onu təzədən baxmaq, yəni bu zülümdür. Ona görə də bəyənmək lazımdır. Uşaqlar, biz də motivasiyada qalaq. Bizə də maraqlı olur ki, videolar 10.000, 15.000, 20.000, 30.000 belə bir prosmotorlar yıxsın. Nəyə görə? Başqalarında olur, bizdə yox. Deməli dostlar, əməliyyat getmişkən deyim ki, həmən bu bütün linklərimiz aşağıdadır. Brokerin də linki aşağıdadır əlbəttə ki. Instagram, Telegram hamısı aşağıda saxlanır. Rəsmi linklər yalnız aşağıdadır uşaqlar. Mən heç kimə yazıb nəsə təklif eləmirəm. Mənim adımdan kimsə sizə yazırsa, mən deyiləm, deyim biləsiz. Bekar deyiləm də uşaqlar, durum sizə yazın. Niyə? Kimə maraqlıdır özü yazır. Sö. Yenə də biz minus olduq. Niyə? 37, 35 hələ ki heç nə demək olmaz. Bundan sonrakı əməliyyatları yəqin ki, elə yaxşı ki 60 dollarla başladıq, görürsünüz. Yaxşı ki elə 60 dollarla başladıq. 21 saniyə. Hə, nə oldu burada? Dup dup. Dup dup. Dup dup. Dup dup. Ürəyiniz döyünür, düzdürmü? Eşidirəm ha. Bax, 7 saniyə nə oldu dayı? Svoloç ha. Pay ateynə nə tər deyirlər? 3 dənə minus. Görək başqa yerdə nə var ya uşaqlar, boş şeydir. Nə qədər pul itirmişik biz? 180 dollar. Tak. Deməli, gəlin belə eləyək. Deməli, uşaqlar, dəyişirik bunu. Fikirləriniz maraqlıdır, dostlar. Əlbəttə ki, aşağıda bildirin öz fikirlərinizi. Bizim üçün maraqlıdır. Burada bizdə korreksiya yuxarı. Yəni də division yəqin ki, aşağı gedək. Biz danışana kimi, o gəldi də dəydi də artıq. Çox danışdıq. Bir dənə də gəlin 100 dollar buradan açın. Super olacaq. Əgər bu hop, stop, biz açan kimi aşağı geçsə. Biz siz niyə görə minus olur dostlar? Çünki biz açırıq lazım olan tərəfə də və qiymət orada biraz dayanmalı olur. Həmən dayanmada minus olur. Yoxsa siz vaxtınız çatsa gedəcəksiniz lazım olan tərəfə. Deməli 2 dənə 100 dollarla əməliyyat açılıb. Gözləyirik ki belə bir düşüş olsun əlbəttə ki. Təbii ki görək balaca time frame-lərdə nə göstərir.
Hada, yəni burdan mən niyə yuxarı açım ki? Baxaq görək. Deyəsən düz əməliyyat açmışıq millət. Marafonları bəyənirsinizmi uşaqlar? Yazın görək aşağıda. Dostlar, hal-hazırda mən özüm trade eləyirəm. Çünki marafondur. Bizim Musa ilə də yenə də trade-lərimiz olacaq bot üzərində. Əgər birinci dəfə eşidirsənsə dostum, bizim 3 vaxt intervalında botumuz var. H1, M5 və M1. M1 adrenalin sevənlər üçündür. M5 normal day trade eləyənlər üçündür. H1-dəki dostlar bizdə uzun müddətli 1 saatlıq əməliyyat açmaq istəyənlər üçündür. Hamını fikirləşmişik. Bütün nəticələri siz Telegramda izləyə bilərsiniz. Telegramı da aşağıda saxlamışam dostlar. Type. Əla. Telegrama keçid alın, çünki mən orada pul uduşları da edirəm və sən də qalib gələ bilərsən. Bizdə hal-hazırda hansısa bir konkurs keçirilir, səhv eləmirəmsə ona görə Telegramda bizi izlə. Deməli dostlar, plusumuzu əldə elədik biz burada, ancaq biz qazanmamışıq, amma elə də deyəsən minusda deyilik, 2 dollar isə bu minusdayıq. Ayda, bu qəşəng gedəcək məncə deyən, bəlkə burada bir 2 dəqiqə aşağı açaq. 200 dollar həcmində, düz elədik sizcə, nə fikirləşirsiniz? O saat yaz. Çünki axırda da özbə maraqlı olsun ki, görək bu əməliyyat necə qutaracaq. Demək, bu videoya da yəqin ki, konkurs eləyəcəyik biz, ona görə Telegrama girin uşaqlar, Telegramda paylaşıram. Bu nədir? Bugün biz burdan qazana bilməyəcəyik deyəsənə, qoymayacaq bizə. Bir sənə necədir? Elə bil ki, məni gözləyir, mən asan kimi trendi dəyişir. Yaxşı, yox, qırmalıdır bu, qırmalıdır möhkəm bir şəkildə. Buradan bir siz necədir? Görsünüz, mən tələsmirəm. Burada belə bir bakavoy trend gedir. O da ki, 15 saniyəli time frame-dədir. Başa düşürsünüz, söhbət ondan gedir ki, bu 15 saniyəli time frame-dir. Bu любой moment qırıla bilir. 57 saniyə. Basın aşağı görə qiyməti. Gəl, 41 saniyəmiz qalıb. Qır oranı, möhtəşəm olsun. Uşaqlar, akademiyamızda artıq 60-dan çox video var, video kursu var. Psixologiyadan tutmuş hamısına kimi Millionaires Trade Akademiyada əldə eləyə bilərsiniz. Millionaires klubu da dostlar çox tez bir zamanda start verəcək. Millionaires klub başqa şey olacaq. Millionaires Akademiya başqa şeydir, klub başqa şeydir. 6 saniyə qalıb vermədilər, ayda. Çox abidnə. Əslində belə hallarda siz dayanmalısınız, görürsünüz ki, bazar sizə imkan vermir. Əslində biz bu dəqiqə 1025 dollar plusdayıq. Bir dənə də baxaq, əgər nəsə olmasa mən dirəşməyəcəm. 200 dollar burdan açaq, bir dənə 2 dəqiqə aşağı. 200 dollar burdan açaq, deməli 1 dəqiqəliyə keçirdək. 1 dəqiqəliyə keçirdik də biz nə görə bilərik belə bir tendensiyadan sonra. Hədə qalava, baş, çiyinlər. Düzdür, baş çiyin görürük də biz orada. Buradan belə bir güzgü effekti, dostlar, güzgü effekti. Mən Telegramda bir paylaşım eləmişdim, güzgüdə şəkil çəkmişdim və demişdim ki, güzgü bizim keçmişimizdir. Yəni, deməli, biz həyatımıza dəyişik eləmək istəyiriksə, güzgünün o tərəfindən özümüzə baxmalıyıq. Bundan nəsə başa düşən oldu, zəhmət olmasa yazsın aşağıda. Əgər başa düşdüsə, böyük bir formada yazın ki, izah olsun insanlara. Bu nə temadır? Bu 58 saniyə. Yenə də açdığım yerdə dayanıb. Bir istərsə bir. Minusa getsə əgər gərək biz dayandıraq. Marafonu çox dəstəkləyirlər. Marafona qəşəng baxırlar. Xoşlarına gəlir marafon. Yazırlar edirlər. Daha da çox istəyirlər. Prosun hardadır məndə o vaxt? Biz hələ podkastlar çəkirik. Podkastlara da vaxt gedir. Kitabları səsləndiririk. Kitablarımız da var artıq. Möhtəşəmdir, hər şey eləyirik sizin uşaqlar, dəstək olun, qoy daha çox gənc videolardan faydalansın. Plusla bağlandığa, Rizvan. Plusla bağlandıq, prosto biz hələ də minustayıq. Buradan bir dənə də açacağım 2 dəqiqə aşağı. Məncə düşünürəm ki, indi uçub gedəcək aşağı. Əgər bu plus gəlsə, bayaqki plusla bağlandı, ona görə minusla bağlansaydı saxlayacaqdım videonu. Dirəşmək lazım deyil də, əgər alınmırsa, yüngül bir minusdan çıx get bazardan, görsünlər ki, yəni belə bir şeylər olur. Növbətli marafon videosunda qaytararıq da. Amma mən hələ ki, məğlubiyyəti qəbul eləmirəm. Yenə də bir dənə əməliyyat açmışam və düşünürəm ki, bu qiymət burdan hələ gedəcək aşağı. Əgər nə yazdı burada? Svoliçları qaldırmasalar yaxşıdır. Qaldırırlar bunu. 15 saniyədə baxaq.
Əslində gərək səbirli olasan. Əvə Trivirşını vura bilərdi burada məsəl üçün. 1 2 3 baş. Yəni burdan yuxarı getmə şansı da var imiş bunun. Əslində gərək səbirli olub gözləyəsən. Girmiş aşağı görək. Mən düşündüm ki, belə bir M hərfidir və burdan biraz korreksiya verib qırıb gedəcək aşağı. Mən onu fikirləşmişəm, amma 3 baş da ola bilər. Mən prosu birinci əməliyyatı riskə atıramamışam. Akademiyada o haqqında geniş məlumat vermişəm nəyə görə. Baxaq görək bu nədir. Bütün müraciətləri Instagram səhifəmizə eləyin. Uşaqlar, rəsmi səhifə aşağıdadır. Mavi tık var səhifədə. Qalan səhifələr mənim deyil. Mavi tık olanlar ancaq mənimdir. Şo, nə oldu buna? Ay Allah, ürəyimiz diyandı da ay. Ay, blin, eləmə. Allah son saniyələr. Puy. Hə, 5995 dollar balansımız qaldı. Belə baxanda 995 dollar xeyirdə idi. Heç nə uşaqlar, marafonu saxlayırıq. Yəni gördünüz ki, belə bir mövzular da var. Hə, bu gün minus oldu. Nağarada 5-ci marafon minusla bağlandı. Olsun. Biz hələ də qazancıyıq uşaqlar. Oldu, özünüzə müğayət olun dostlar. Bütün müraciətləri Instagrama eləyə bilərsiniz. Hələlik.